Salam, hər vaxt xeyir olsun. Masazırda belə bir üç otaqlı kupçalı həyət evi satılır. Hazırda evin həyətindəyik. Gördüyünüz kimi dəmir darvazası var. 3-4 maşın rahat həyətə girir. Evin zirzəmisi var. Həyətə trap qoyulub. Daş döşənib həyətə. Biz daxil oluruq evin içərisinə. 5 daş hündürlüyündə tikilib. Bura dəhlizidir. Bura bir otaqdır, qonaq otağıdır. Ev iki daşdan tikilib. Evin torpağının kuçası var. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura ikinci otaqdır. Komp sistemi yerləri qoyulub. Döşəməsi taxtadır. Torpağın da evin kuçası var. Bu da uşaq otağıdır. Bura mətbəxidir. Üç otaqdan ibarətdir, qupçalıdır. Start qiyməti 73 min manatdır, endirim olacaq. Diqqətinizə görə çox sağ olun, kanala abunə olmağı unutmayın.